2020 ilin 7 mart tarihinde saat 5:40 iradelerinde Qazaq ərazisində Sərhəd Diviziyasının Qazaq rayonunun Daşsalahlı kəndi yaxınlığındakı Sərhəd döyüş məntəqəsində xidməti vəzifələrinin icrası zamanı əsgər Qarayev Elton Elmanoğlu odlu silahdan açılmış atəş nəticəsində yaralanmış, dərhal Qazaq rayonunun diaqnostika mərkəzinə təxliyə edilsə də həyatını xilas etmək mümkün olmamışdır. Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev və Dövlət Sərhəd Xidmətinin digər rəhbər vəzifəli şəxsləri hadisə yerindədirlər. Baş vermiş hadisə ilə əlaqədar Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunları və hərbi prokurorluq tərəfindən zəruri istintaq tədbirləri həyata keçirilir. Allah rəhmət eləsin.